Quba şəhərində Əliqulu Nərmanov küçəsində Türkiyə-Azərbaycan qardaşlıq parkının tikintisi davam etdirilir. Tikinti işlərinə memar və dizayner həmvətənlərimizlə yanaşı qardaş ölkənin mütəxəssisləri də cəlb olunub. Parkın ərazisi 1500 kvadrat metrə yaxındır. Ərazidə simvolik olaraq iki qardaş ölkənin bayraqlarındakı ulduz və ayparalar təsvir ediləcək. Azərbaycan və Türkiyə bayraqlarının da dalğanacağı parkda sakinlərin asudə vaxtlarını səmərəli keçirmələri üçün lazımi şərait yaradılacaq və məlumat verilib ki, park nəzərdə tutulan vaxtda 10 may tarixində Ulu Öndərimiz Heydər Əliyevin doğum günündə istifadəyə veriləcək. Türkiyə-Azərbaycan qardaşlığı minilliklərlə böyük, zəngin tarixə, qədim tarixə dayanır. Hər zaman biz sevincli gündə də, çətin gündə də bir yerdə olmuşuq. Vətən müharibəsi bir daha bunu təsdiqlədi ki, biz Ulu Öndərimiz demişkən bir millət, iki devlətik. Bu baxımdan da Azərbaycan-Türkiyə qardaşlığını bir daha əbədləşdirmək məqsədilə Quba şəhərində möhtəşəm bir parkın salınmasına başlanmışdır. Qubada icrası başa çatdırılan və davam etdirilən sosial layihələr barədə danışan Quba rayon icra hakimiyyəti başçısının birinci müavini Tariyel İbrahimov onu da vurğuladı ki, rayonumuzun Bağbanlı kəndində bir müddət idi ki, bağça binası əsası təmir işlərində başlanmışdır. Burada əsası təmir işləri yekunlaşmışdır və yaxın bir neçə gündən sonra bağçanın ən müasir tələblərə cavab verən səviyyədə tamamilə yenidən qurulmuş, əsası təmir olunmuş bağçanın bizim körpə planlarımızın istifadəsinə verilməsi nəzərdə tutulur. Eyni zamanda Bağbanlı kəndində yollar da narahat vəziyyətdə idi. Uzun illər ərzində Bağbanlı kəndinin yolunun bir hissəsi təmir olundu, böyük bir hissəsi isə tamamilə yenidən quruldu və asfaltlaşdırıldı. Amsaraqşılaq kəndində də eyni zamanda paralel olaraq yeni bir layihənin icrasına başlanmışdır. Burada da yol infrastruktur günün tələblərinə cavab vermirdi. 3,5 kilometrlik yol artıq tam şəkildə yenidən qurularaq, əsfaltlaşdırılaraq artıq işlər burada da bu layihənin icrası da başa çatdırılmışdır. Qeyd edək ki, Qubada həyata keçirilən layihələr dövlətimizin insanların yaşam vəziyyətinin yüksəlməsi, vətəndaş məmnunluğunun artırılması istiqamətindəki önəmli tədbirlərindəndir. Əlövsət Sadıq Sahib Məmmədov, Akif Işıqkərimov bu gün informasiya proqramı üçün.